Əməkdar artist Ədalət Şükürovun evində xeyir iş olacaq. Axşam azın əldə etdiyi məlumata görə, müğənninin qızı Jalə ailə qurmağa hazırlaşır. 2 gün sonra onun nişanı mərasimi olacaq. Jalənin toyu isə yaz aylarında planlaşdırılır. Qeyd edək ki, Ədalət Şükürovun bir oğul övladı da var. İfaçı ötən ilin mayında imlə toy edib.